Balasından yetim qalan analar şeiri. Müəllif Həmidə Fazil qızı. Ümidi, inamı dünəndə qalar, yaman qərib səyər baxışları da. Ana fikrə gedər, xəyala dalar, gəzər enişləri, yoxuşları da. Keçmişi ağlayar xatirələrdə, mürgülü gözlərdən yağışlar yağar. Səssiz dilə gələr xatirələrdə, illəri çəkib o gözünə yığar. Ruhu yollar azan durnalar kimi çarpışar göylərdə, qanad saxlamaz. Bəzən dəli dolu axan çay kimi kükrəyər, lakin o coşub çağlamaz. Tənhalaşan dərdi yar olar ona, yollarda yorulan gözlər sovrular. Pərişan, narahat, nigaran ana, oğul həsrəti ilə yanıb qovrular. Öylə nə, şam nədir, bilməz nə də ki, taleyi viranə, talan analar. Qonar yollar üstə, göyərçin təki, balasından yetim qalan analar. Qalıb dar qəfəsdə canı oğlunun, gününün nə ağı, qarası yoxdur. Düşüb eldən ayrı qanı oğlunun, dərdinin dərmanı, çarəsi yoxdur. Oğul sehirlənib budur doğrusu, oğlun cismi, ruhu yadın əlində. Dəli bir taleyin, dəli oğrusu, amansız, imansız qadın əlində. Amansız, imansız yadın əlində.